Salam, xoş gördük əziz tamaşaçılar. Bugün də yenidən sizin görüşünüzə gəlmişik. Hər həftə olduğu kimi bu dəfə də sizə maraqlı evlər və mülklər haqqında məlumatlar verəcəyik. Elə isə başladıq. Evin olsun verilişi sizi Alanya'dan salamlayır. Купили квартиру в Авсаларе. Biz Avsalarda mənzil aldıq. Bura çox gözəl və rahat şəhərdir. Əvvəl Emerald Park'da almışdıq mənzilimizi. Sonra ailəmiz böyük olduğu üçün mənzili genişləndirməli olduq. Uşaqlar, nəvələrin rahatlığı üçün daha böyük mənzilə ehtiyacımız var idi. Toruslar şirkətindən yenidən mənzil aldıq. Burada bütün rahatlıqlarla bərabər keyfiyyətə də önəm verilir. Mənzilimizdən şəhərə və dənizə çox gözəl mənzərə açılır. Можно пройти посмотреть детскую. У нас маленькая девочка 8 лет. Sizinlə uşaq otağına da baxa bilərik. 8 yaşında kiçik qızımız var. Onun üçün xüsusi olaraq şahzadə otağı hazırladıq. Давайте посмотрим. Здесь два вида. Здесь вид на город. Здесь встаёт солнышко, очень красиво. Вечером солнышко стоит. Buradan da şəhərə mənzərə açılır. Çox gözəl və rahatdır. Это трёхкомнатная квартира. С двумя санузлами. Это санузел общий с очень большой душевой кабиной. Burada 3 otaq var və 2 sanitar qovşağı var. Спальня наша, но она еще не готова, не пришла мебель. Огромное спасибо фирме Тараслар. Торослар şirkətinə minnətdaram. Şirkətin bütün əməkdaşlarına təşəkkür edirik. Olduqca gözəl personalı var. Onlarla əməkdaşlıq etmək çox xoşdur. Hər kəsi bu şəhərdə Toruslardan mənzil almağa dəvət edirik. Biz də artıq neçə vaxtdır Alanyanın bu cür gözəl məkanında yaşayırıq. Burada biz özümüzü çox rahat hiss edirik. Sanki öz ölkəmizdəyik. Şirkət təqdim etdiyi mənzillərində insanların rahat yaşaması üçün bütün şərait yaradıb. Hər kəs buyurub Alanyada Toruslar şirkətinə məxsus evlərdən ala bilər. Bugünlük bu qədər. Gələn bazar 16:50-də bizi izləməyi unutmayın. Diqqətiniz bizdə olsun ki, sizin də eviniz olsun.